Məşhur idmançı Kamil Zeynallı öz Instagram səhifəsində 2-ci Qarabağ döyüşlərində iştirak etmiş XTQ zabiti Polad Rzayev haqqında paylaşım edib. O bildirib ki, 2-ci Qarabağ döyüşlərində XTQ zabiti Polad Rzayev dizindən aşağı iki ayağını minaya düşərək itirmişdi. Artıq bir ilə yaxındır ki, Almanya'da dostlarının dəstəyi ilə protez müalicəsi və müayinəsi yekunlaşmaq üzrədir. İradəsi, gücü sayəsində xizək sürməyi belə öyrəndi. Allah qazilərimizə güc, qüvvət, şəfa versin inşallah. Allah şəhidlərimizə rəhmət eləsin. Qeyd edək ki, Murovdağ, Füzuli, Cəbrayıl və Qubadlı istiqamətlərində gedən döyüşlərdə iştirak edən kapitan Polad Rzayev mina partlaması zamanı hər iki ayağını itirib.